Hər kəsə salam. Hazırladığım çox asan və ləzzətli yemək reseptini sizinlə bölüşürəm. Lazım olan ərzaqlar hər kəsin evində vardır. Soğanı xırda kub şəklində doğrayıb tavaya əlavə edib azca qızardıram və üzərinə xırda doğranmış toyuq filesini əlavə edib birlikdə qızardıram. Daha sonra xırda doğradığım qırmızı rəngli biber və 2 diş sarımsağı əlavə etdim və ağız dadına görə duz, istiot, şirin paprika və 1 dolu çay qaşığı tomat pastası əlavə edib qarışdırıram və artıq içlik hazırdır. Bişirdiyim 4 ədəd iri ölçülü kartofun üzərinə ağız dadına görə duz, kərəyağı və 1 stəkan süd əlavə edib əzib püre halına gətirirəm. Bişirəcəyim qabın içinə əvvəlcə püreni əlavə edib hər tərəfinə yayıram. Daha sonra içliyi əlavə edib bərabər yayıram. Və sonda sürgəcdən keçirdiyim Holland pendirini səpib 200 dərəcəlik sobada pendir əriyənə qədər bişirmək lazımdır. Sobadan çıxartdım. Görünüşü möhtəşəm, qoxusu, dadı isə çox ləzzətlidir. Əgər siz də bəyəndinizsə, mütləq bişirin, dadına baxın. Bişirəcək olan hər kəsə indidən nuş olsun deyirəm. Sona qədər izləyən hər kəsə də təşəkkür edirəm.